Artıq 2 ildir ölkə vətəndaşlarına dövlət və özəl tibbi müəssisələrdə xidmətlərdən tam ödənişsiz istifadə imkanı yaradılıb. Bu, icbari tibbi sığortanın tətbiqi sayəsində mümkün olub. Bu proqramın üstünlüyü ilə yanaşı tətbiqi bəzi xəstəxanalarda sıxlığa gətirib çıxarıb ki, bu da vətəndaşları bir qədər narazı salan məqamdır. Azərbaycanda icbari tibbi sığortanın tətbiqinə mərhələli şəkildə 1 yanvar 2020-ci ildən başlanılıb. 2021-ci ilin aprelindən isə bu proses bütün ölkəni əhatə edir. Hazırda Gəncədə 5 dövlət, 3 özəl tibb müəssisəsində icbari sığorta tətbiq olunur. Bu sistemin tətbiqi həm də maliyyə məhdudiyyətinin qarşısının alınması və tibb sektorunu daha yaxşı inkişafa motivasiya etmək üçün hesablanıb. Məqsəd, tibbi xidmətləri vətəndaşlar üçün əlçatan etməkdir. Ancaq bəzən bu əlçatanlıq xəstəxanalarda sıra gözləməklə ləngiyir. Olar bir 2 saat yarım, 3 saat. Növbədə növbəmizi gözləyirik də. Növbə ilə hansı vaxt çatar vaxta keçərik. Yoldaşımı gətmişəm, böyrəyinə görə, zabit doktorun yanına gəlmişik, indi bura üzdən keçməliyik. Bəli, sığortayla gəlmişik, tam razıyıq. Evladımı gətmişəm, müayinə olmaqla, tibbi sığortayla bağlı. Sağ olsun həkimlərdə, yəni ödənişsizdir, növbədən qabaqda bizi qarşılayırlar, yəni hörmət qoyurlar, çox sağ olsunlar. Bütün xidmətlərdən keçmişəm, analizlərdən. Yaxşı elə bil analizlərimi götürüblər. İndi də gəlmişəm acıyar döş qəfəsini rəngin elətdirəcəm, operasiya hazırlaşıram. Ödənişsiz, sorti ilə ödənişsizdir, hamısı ödənişsiz. Sağ olsun həkimlər. Yaxşı qarşılayırlar, yaxşı hörmət edirlər. Sığorta ilə gəlmişəm, qulağım ağrıyır, ödənişsizdir hər şey. Müşahidə apardığımız tibbi mərkəzdən bildirildi ki, əvvəlki dövrlərlə müqayisədə müraciət edən pasiyentlərin sayında 3 dəfə artım müşahidə olunur. Sıxlığın əsas səbəblərindən biri də sakinlərin əsasən səhər saatlarında müraciəti ilə bağlıdır. Sığortaya keçəndən sonra bizdə xəstələrin qeydiyyatı, xəstələrin bizə müraciəti dəfələrlə artıb. Əvvəllər 50 xəstə oldu olanda, indi 100-150-dən çox gün ərzində müraciətlərimiz olur. Müayinələrimiz keçir, xəstələrimiz cərrahi müdaxilələr olur, travmatoloji müdaxilələr olur. Bilirsiniz ki, sırada olur ki, təcili təxirə salınmaz xəstələr olur, onlar sıradan kənar gəlirlər. Sonra şəhid ailələridir, təbii ki, müharibə iştirakçılarımızdır, uşaqlı analardır, onlar hamısı sıradan kənar olur. İcbari tibbi sığortanın xidmətlər zərfində 2550 xidmət var ki, vətəndaşlar bundan ödənişsiz şəkildə yararlana bilərlər. Xidmətlərin zənginliyi, müraciətlərin çoxluğu isə bəzi hallarda sıxlıq yaradır. Ali həkimdə müraciət edir. Əgər ali həkimində laborator, diagnostik, digər müayinələr göstərişdirsə, ixtisaslı həkimə əgər göstəriş varsa, o yönləndirilir və şəxsiyyət vəsiqəsi ilə, göndəriş vərəqəsi ilə poliklinikalara müraciət edir. Təbibin tabeliyində olan dövlət tibb müəssisələrində mümkün deyilsə, bu müvafiq xidmətdən müqavilə bağlanılan özəl tibb müəssisələrinə 27-yə qədər bizim özəl tibb müəssisələrimiz var ki, onlara göndəriş verilir və xidmətlərdən yararlana bilir. Gün ərzində ambulator xidmət sayımız 10 minə qədər, müraciət sayımız isə 4 minə qədər olur. Ay üzrə isə 100 minə qədər belə xidmət sayımız mümkündür. İcbari tibbi sığorta Gəncədə daxil olmaqla ölkənin 36 şəhər və rayonunda tətbiq olunur. Ölkə üzrə isə 25 milyondan çox tibbi xidmət vətəndaşlara icbari tibbi sığorta çərçivəsində göstərilib. Xəstəxanalardakı sıxlığın qarşısını almaq üçün qarşıdakı günlərdə xəstəxanalara növbə aparatlarının quraşdırılması da nəzərdə tutulur. Ayşə Rızayeva, Elgün İsaoğlu, Gəncə.